Hörmətli xanımlar, bəylər, əziz həmvətənlər, bugün 20-ci əsr Azərbaycan tarixinin iki böyük, iki nəhəng şəxsiyyətindən biri olan Əbülfəz Elçi bəyin doğum günü münasibəti ilə onun ziyarətinə gəlmişik. Əbülfəz Elçi bəy özünə ustad, müəllim, milli lider bildiyi Böyük Məhəmməd Əmin Rəsulzadənin dövlətimiz üzərində ucaltdığı o bayrağı yenidən 70 il sonra Azərbaycan dövlətinə dövlət bayrağı etmiş böyük bir şəxsiyyət Azərbaycan Xalq Hərəkatının lideridir. Biz hər il heç bir göstərişsiz, təşkilatçılıq olmadan minlərlə insan onun doğum günündə bu böyük şəxsiyyəti anmağa gəlirik. Amma bu il pandemiya ilə əlaqədar olaraq məcbur olduq ki, məhdud sayda adamla onun ziyarətinə gələk. Bu il təkcə pandemiya bizim həyatımıza iz salmayıb. Bu ilki ziyarətdə biz fərqli hisslərlə gəlmişik bura. Çünki uzaq görən siyasətçi olan Əbülfəz Elçi bəyin zamanında irəli sürdüyü bir sıra ideyalar sonradan 10 illər sonra gerçəkləşir və Bu doğum günü ziyarətində biz bəyə hesabat verə bilərik ki, millət olaraq onun bəzi arzularını gerçəkləşdirə bildik. Azərbaycan igidləri silaha sarılaraq torpaqlarımızın böyük bir hissəsini azad elədilər. O cümlədən Şuşanı azad elədilər. Bu, heç şübhəsiz ki, Əbülfəz Elçi bəyin hər zaman Azərbaycanın üzərində olan ruhunu sevindirdi. Ötən İl ərzində Azərbaycan-Türkiyə qardaşlığı real məzmun kəsb elədi, hərbi ittifak səviyyəsinə qədər inkişaf elədi. Heç şübhəsiz ki, bu, böyük liderin ən böyük arzularından biri idi. Əbülfəz bəy hər zaman Cənubi Qafqazı demokratiya ərazisi kimi görmək istəyirdi. Bu regionda demokratiyanın, müstəqilliyin hakim olmağını istəyirdi. Regionun Rusiyanın caynaqlarından xilas olmağını arzuluyurdu. Bu il regionda elə bir proseslər gedir ki, inşallah bu proses Cənubi Qafqazın tam müstəqil olması ilə, demokratik bir regiona çevrilməsi ilə başa çatacaq. Amma çox təəssüf ki, biz bu doğum günündə də onu qeyd eləməliyik ki, ilk baxışda təəccüblü, paradoksal görünsə də, Azərbaycan hakimiyyətinin Əbülfəz Elçi bəy ilə mübarizəsi elə bu ildə davam edir. Nə qədər məntiqsiz olsa da, nə qədər paradoksal olsa da, amma Əbülfəz Elçi bəy ilə mübarizə bu ilin ərzində də davam edir. Onu yenə şərliyiblər. Baxmayaraq ki, o artıq 20 ildən artıqdır ki, haqq dünyasındadır. Amma yenə də ondan əl çəkmirlər. Onun haqqında şər deyirlər, böhtan deyirlər. Onun o təmiz adına ləkə yaxmaq istəyirlər. İlk baxışda dediyim kimi bu paradoksal, məntiqsiz görünür. Amma biz hökumətin, hakimiyyətdə olan qrupun nöqteyi nəzərindən yanaşsaq, o zaman onların məntiqini görərik. Haqq qazandırmaq yox, amma onların özünə məxsus məntiqlərini görə bilərik biz. Nədən ibarətdir bu məntiq? Əbülfəz Elçi bəy öz nümunəsi ilə onların Azərbaycan xalqına təlqin eləmək istədiyi bütün təbliğat tezislərini alt-üst eləyir. Xalqımıza demək istəyirlər ki, cüya, korrupsiya, rüşvət bizim az qala genetik kodlarımızdadır. Əbülfəz Elçi bəy öz nümunəsi ilə sübut eləyir ki, yalan deyirsiniz. Azərbaycanda prezident olub təmiz əllə işləmək mümkündür. Bu şəxsiyyət onu sübut eləyib. Bizə sübut eləmək istəyirlər ki, kim gəlsə nə fərqi var ki, yenə öz qohumlarını yığacaq başına, yenə pul toplayacaq, hələ biraz uzağa gedib o milyardlıq əmlaklar aşkarlanana deyirlər ki, prezidentin də olmayıb kimin olacaq ki? Əbülfəz Elçi bəy nümunəsi ilə göstərir ki, yalan deyirsiniz. Əbülfəz Elçi bəy gəldi, nə qohumlarını, nə yerlilərini, nə ona rüşvət verənləri yığmadı başına. Xalqın içindən ən istedadlıları yığdı başına. Xalqa xidmət elədi, varlanmadı, necə gəlmişdi hakimiyyətə, o şəkildə də getdi, deməli siz yalan deyirsiniz. Ona görə də Azərbaycan hakimiyyəti başa düşür ki,
bu numune özü özlüyündə heç nə etmədən belə artıq Azərbaycan hakimiyyətinin bütün təbliğat tezislərini vurur. Ona görə də Əbülfəz Elçibəyə qarşı qaralama kampaniyası bu gün də davam edir. Əziz həmvətənlər, Əbülfəz Elçibəy böyük bir şəxsiyyətdir. Onun haqqında çox danışmaq olar. Mən bugünkü ziyarətimizdə onun iki xüsusi cəhətinin üzərində dayanmaq istəyirəm. Biri ondan ibarətdir ki, Əbülfəz Elçibəy məktəb yaratmış bir siyasətçidir. Məktəb. Mən onun universitetdə leksiya söyləməyini nəzərdə tutmuram. O öz nümunəsi ilə məktəb yaradıb. O məktəbdə nə öyrədiblər Azərbaycanlılara? Xalqımızı təmənnasız sevməyi, xalqdan heç zaman inciməməyi, xalqdan heç zaman qarşılıq gözləməməyi. Baxın, Əbülfəz Elçibəyin gerçək ardıcılları, gerçək cəhətçilər heç zaman xalqdan küsmürlər. Heç zaman xalqdan qarşılıq gözləmirlər öz mübarizələrinə görə. Və hər zaman xalqı haqlı bilirlər. Əbülfəz Elçibəy bunu öyrətdi bizlərə. Əbülfəz Elçibəy Azərbaycan tarixinin nəhəng təşkilatı olan xalq cəbhəsinin sağlam təməllər üzərində qurulmasını təmin elədi. Və həmin o xalq cəbhəsi sağlam təməllər üzərində qurulduğuna görə bütün bu 10 illərlə davam edən repressiyalara sinə gərə bildi. Azərbaycan xalq cəbhəsi imkan vermədi ki, Azərbaycan türkmənistanlaşsın. Bəli, Əbülfəz Elçibəy demokratiyanın toxumlarını Azərbaycan cəmiyyətinə elə ürəkdən səpib ki, artıq onu kim istəsə də bacara bilməz ki, yığışdırsın. Bütün bunların hamısı Azərbaycanımızın sabahına ümidi artırır, inamı artırır. Biz elə Əbülfəz bəyin özündən nümunə götürərək heç zaman Azərbaycanın sabahı ilə bağlı bədgüman olmadıq. Onun gerçək ardıcılları olaraq, onun əqidəsinə, onun getdiyi yola sədaqət göstərən insanlar olaraq bir gündə şübhəmiz yaranmadı ki, inamımızı itirmədik ki, Azərbaycan haqq elədiyi o ucalığa qovuşacaq. Torpaqlarını da axıra qədər azad eləyəcək, demokratiyasını da quracaq, vətəndaşına da sahib çıxacaq, ayaqlar altında tapdalanan ədaləti də, azadlığı da başın üzərinə qaldıracaq və o zaman biz yenidən Əbülfəz Elçibəyin yanına gəlib ona hesabat verəcəyik ki, ruhun şad olsun bəy, sənin həyatını qurban verdiyin o amallar gerçəkləşdi. Allah Əbülfəz Elçibəyə rəhmət eləsin. Sağ olun.